Hamıya salam. Avropa çempionatına start verildi. Bildiyiniz kimi ilk dəfə bu çempionat Avropanın müxtəlif şəhərlərində keçirilir. Püşkə əsasən bəzi komandalar öz meydanında oynayırsa, digərləri uzaq səfərlərə çıxmalı olur. Belə olan halda futbolçular qeyri-bərabər şəraitdə hazırlaşırlar. Bu isə bir qədər ədalətli deyil. Neysə, keçək oyunlara. Start görüşündə İtaliya öz evində Türkiyəni 3 cavabsız qolla məğlub etdi. Düzün deyim, türklərdən belə pis oyun gözləmirdim. İlk dəqiqələrdən Türkiyə topu İtaliyaya verərək müdafiə olmağa başladı. Məqsəd yəqin ki, əks yüzün futbol oynamaq idi. Ancaq ay ulduzlar nə xırda, nə də uzun ötürmələr vasitəsilə müdafiədən çıxa bilmirdilər. İtalyanlar bütün mövqeləri bağlayır və yüksək pressing tətbiq edirdilər ki, bu da oyunun tempini azaltmağa imkan vermirdi. Nəticədə türk futbolçular arası kəsilməz təzyiqin altında qalırdılar. Əslində, müdafiədən oynamaq fikri yaxşı seçim idi. Praktikada isə bu hissəyə doğru şəkildə reallaşdırmaq mümkün olmadı. İkinci hissədə Türkiyə bir qədər açıq futbol göstərməyə başladı. Amma sayısız top itkiləri, futbolçuların qəribə seçimləri nə hücum qurmağa, nə də ki müdafiə olunmağa imkan vermirdi. Arxada yaranan böyük boşluqlardan və türklərin hədiyələrindən istifadə edən apeninlilər 3 gol vurdular. Daha doğrusu, ilk golu Merih öz qapısına vurmuşdu. Beləliklə deyə bilərik ki, İtaliya layiqli qələbə qazandı. Türkiyə isə qrupdan çıxmaq istəyirsə, növbəti maçlarda daha fərqli xarakter göstərməlidir. Bu qrupun ikinci qarşılaşması isə Bakıda keçirilirdi. İsveçrə-US görüşü bir-birlik bərabərliklə bitdi. İsveçrə bir saata yaxın daha üstün futbol sərgiləməsinə baxmayaraq, sonradan bir qədər arxalanlaşdılar və qapılarında gol gördülər. Bərabərliyi ədalətli nəticə adlandırmaq olar. A qrupunda İtaliya 3 xalla liderdir. Bir xala malik İsveçrə və US ikinci-üçüncü yerləri bölüşdürürlər. Türkiyənin isə xalı yoxdur. B qrupunun ilk maçında Danimarka debutant Finlandiyanı qəbul edirdi. Bu oyunda sözün əsl mənasında şənlik faciəyə çevriləcəkdi. Birinci hissənin sonlarına yaxın Danimarkanın əsas ulduzu Christian Eriksen birdən-birə huşunu itirərək yerə yıxıldı. Hadisənin detallarından girməyəcəm. Yəqin ki, bütün futbol sevərlər hər şeydən xəbərdardırlar. Ümid edək ki, Eriksen tez bir zamanda sağlamlığına qovuşacaq. Bir müddətlik aradan sonra qaldığı yerdən davam edən oyun Danimarkanın diktəsi ilə keçdi. Amma Al Qvardiyanın bəxtini gətirmədiyini deyə bilərik. Əgər Danimarkalılar 23 zərbədən bir nəticə əldə edə bilmədilərsə, Finlər qapıya gedən ilk və yeganə zərbələrindən maksimum yararlandılar. Bununla da Finlandiya hələ ki Avro 2020-nin əsas sensasiyasını gerçəkləşdirdi. Günün son oyununda Belçika ev sahibi Rusiyanı 3-0 hesabı ilə məğlub etdi. Qırmızı şeytanların böyük enerji xəzləmədən qələbə qazandıqlarını deyə bilərik. Hələ komandanın beyni Kevin De Bruyne meydanda deyildi. B qrupunda Belçika 3 xalla lider, eyni xala malik Finlandiya ikincidir. Danimarka və Rusiyanın xalı yoxdur. Avro 2020 davam edir. Maraqla izləyirik. Məndən isə bu qədər. Videoları bəyənməyi və kanala abunə olmağı unutmayın. Hələlik.